Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli körülmeler. İstiklal gündelik haberlerini görüşünlerine karşı alımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarq Türkistan ve dünya gün tertifindeki en muhim haberlerini huzuruna sunumuz. Kınamsızlı kıtanlar ekranımız olsun. Xitay Hindistan arasında muhbirlerinin vize meselesindeki talaş tartış küçeydi. Xitay Hindistan'ın başka devletler bilen bulgan muhbirlerinin vize meselesinde yüz bergen talaş tartışını uçuruş arkalık hal kılışkı çakırdı. Amerika Avazı'nın haberinde bildirilişçe Xitay Taşkı İşler Ministerliği bayanatçısı Wang Wenbin 13. iyondaki muhbirlerini kütüveliş yığanıda Hindistan'a narazılık bildirip, yakınki yıllardan buyan Hindistan tarafının Hindistan'daki Xitay taratqularına adaletsiz muamele kılganlığı ve kemsitkenlikini tilga algan. Bildirilişçe, ahbarat hizmetçilerinin vize meselesindeki talaştırtış Xitay bilen Hindistan otursidiki münasebet 2020 yılı Himalaya çigrasidiki tokunuştu 24 adamın ölüşü sebeplik nacarlaşkandın buyanki en ciddi haletki gelgen. Xitay yakında Xitay'da duruşluk 2 Hindistanlık muhbirinin vizesini uzartışını rad kılgan ve bunun sebebinin Hindistan'ın Hindistan'da duruşluk 2 Xitay muhbiriga kılgan yolsuzluk harekete hikayelikini deva kılgan. Ekvaldan haberdar iki kişinin eğitişçe Xitay taraf vize uzartışını rad kılgan kişinin biri Hindistan vaqt kesinin muhbiri bulup aldıngı yakşembe vizesinin vaqtı toşkan deyken Xitay'dan ayrılgan. Wang Wenbin yana Hindistan tarafının 2020 yıldan başlap Hindistan'da duruşluk Xitay muhbirlerinin vizesini tasdiqlamaganlığını, neticede Hindistan'da duruşluk Xitay muhbirinin sani 14'ten aran birge düşüp kalganlığını ve Hindistan'ın bu meseleni hal kılış üçün hareket kılmaganlığına narazılık bildirdiganlığını bayan kılgan. Kanada mecburi emgek mahsulatlarını çekleşki verdi berdi. Kanada Emgek Ministeri Kanada hükümetinin kiler yılı kanun çıkarıp Kanada'nın temillet zenciredeki mecburi emgek mahsulatlarını çekleydi gallaka hakkıdı verdi berdi. Kanada Yarışarı Haberleri Doğru'nun 13. iyondaki haberde bildirilişe kişilik hukuk faaliyetçileri Yarışarı Haberleri muhbirinin ziyaretini kabul kılıp Kanada Emgek Ministeri verdi bergen kanunun intayin muhimliğini, bu kanunun oturgu çıkışının keçikkenlikini, çünkü Xitay'nın Şarq Türkistan'da mecburi emgek vasıtı bilen işlep çıkargan mahsulatlarının Kanada'da kan gülemde setil vatkanlığını misal kılıp görsetken. Uyghur kişilik hukukunu koğdaş planının icraiye müdiri Mehmet Tohti muhbirinin bu axtiki ziyaretini kabul kılıp, Kanada Uyghur mecburi emgeki bilen işlep çıkarılgan mahsulatlarının tökme kılıp setildiğen meydani etigen. Bildirilişçe Şarq Türkistan'daki mecburi emgek bilen münasibeti barlığa ayıplangan şirketlerinden biri, dünyadaki en çok soğudu supalarından biri bulup, Ubolsuma Xitay'nın tordu parçisi soğudigiri şeyin ikken. Mezkur şirket tüven bahalık mallar arkalık yaş seti valgıçlarını nişanlıgan. Bu şirket dene mecburi emgek mahsulatlarının alahidilikini tanıştırıp, Xitay şirketleri bazarda seti batkan mahsulatlar Uyghurlarının mecburi emgeki bilen işlep çıkarılgan bolgaçka, bahası okşaştırdaki tavarga seliştirgandı köp erzan digen. Şarq Türkistanlı Kazak muhacirinin Türkiye'ye kelişige ruhsat berildi. Kazakistan'a yaki Xitay'a kaytırılış haupi gidiş gelgen Şarq Türkistanlı Kazak muhaciri Gayret Erlebek, Xalqara Şarq Türkistan Teşkilatlar Birliği'nin münasibetlik organları bilen ciddi alaqılışı neticesi de aman isen İstanbul'a kirdi. Gayret Erlebek 13. iyon Türkiye vaxtı saat 10 etrafıda İstanbul aerodromu'a düşken bulup, vizesi yokluğu ve pasportunun inabetsiz deb karalgallıkı sebeplik Türkiye tamojni xadimleri tarafından İstanbul aerodromu'da toxtup koyulgan idi. Xalqara Şarq Türkistan Teşkilatlar Birliği ahvaldan haber tapqan deyken derhal hareket kilip, kaytırılış xavpı bolgan Şarq Türkistanlı Kazak Gayret Erlebek'in İstanbul'a aman isen kirişi üçün hareketki ötken. Ve Türkiye'nin münasibetlik organları bilen ciddi görüşüp Gayret Erlebek Efendi'nin İstanbul'a selamet kirişi üçün tirişçilik görsetken. Neticede Gayret Erlebek bugün zürür bulgan resmiyetleri hal kılınıp İstanbul'a aman isen kirdi. Birmide herbi özgürüşten keyingi 20 ayda 6000'dan artık buhra öldürüldü. Birmide 2021 yılı fevralda herbi özgürüş yüz bergenden buyanki destlepki 20 ayda öldürülgen buhralarının sani 6337'ye yetti. Türkiye Avaz Radyosu haberinde bildirilişçe Oslo Tinchlik Tadqiqat Institutu tarafından e'lon qilingan dokumentda harbiy o'zgarishdan keyingi 20 oy ichida Birmada o'ldirilgan va yaralangan fuqarolarning soni tahlil qilindi. Dokumentga asoslanganda 2021 yili 1 fevraldan 2022 yili 30 sentabrgacha bo'lgan aralikda siyosiy sabablar bilan 6337 kishi o'ldirilib, 2614 kishi yarador qilingan. Bunundan başka yana bu ölümlerinin 3000'ini armiya, sakçı ve askerler keltürüp çıkarılan olsa,
2152-ni qorallıq öktüçi qruplar keltirib çıxarğan. Dokulatı bu san taratqulardaki sallıq məlumatlardan xeylili yuqarı. Amma bu sallıq məlumat işənkilik xəbər mənbələrdən elinğan genidin ayrılğanlarının sanını asas qılıdı, deyildi. Birma armiyası 2020-ci ildeki çoğun saylamda saxtıpəzlik qılınğanlıqını və dövləti siyasi ciddilik peyda bolğanlıqını bahanı qılıb, 2021-ci ili 1-ci fevralda hakimiyyətini tartıb alğan idi. Armiya dövlətinin əməli rəhbəri və təşqi işlər ministeri Ansan Suci qatarlıq nurğun əməldarlar və hakimiyyət beşidiki partiya rəhbərlərini qonuq edib, bir yıllıq ciddi halət elan qılğan idi. Blinken 24 mingdan artıq Afğanistanlıqını Amerika və başqa 3 dövlətə orunlaşdırğanlıqını bildirdi. Amerika Taşqı İşlər Ministeri Antony Blinken, biz 2021-ci ili sentabrdan buyan 24 mingdan artıq Afğanistanlıqını Amerika və başqa 3 dövlətə orunlaşdırdıq, dedi. Türkiyə Avaz Radiosu xəbərdə bildirilishə, Amerika Taşqı İşlər Ministeri Blinken Amerika qismləri 2021-ci ili Afğanistandan çəkinəndən keyin Afğanistanlıq pişqadam əskərlər və puxralar tərəfindən qurulğan Afgan EVAK Afğanistan EVAK birləşməsi əzaları bilan kelishim imzalaş mərasimində bir yerə cəm oldu. Blinken Amerika armiyası Afganistan'da durğan mezgilde hemkarlaşkan Afganistanlıqlarını bexatir köçürüş doğrusu da Amerika Prezidenti Joe Biden'nin bergen vədisini əməlge aşırğanlıqını etdi. O, devletimiz, şiriklerimiz ve puhralarımızın kən qorsaqlıqı sayesinde biz 2021-ci ili sentabrdan buyan 24 mingdan artıq Afganistanlıqını Amerika'a ve başka 3 devletke uğrunlaştırdıq, dedi. Bu sözünün devamında texamı köp Afganistanlıqlarını Amerika'a əkiliş və Amerika'daki puhralar cəmiyyətigin maslaşdırış tirişanlıqını qollab quvvətləydiğanlıqlarını bildirdi. Blinken bilen Stoltenberg, Washington'da muhbirlarını kütüveliş yığını ötküzdü. Amerika Taşqı İşlər Ministeri Antony Blinken, Şimali Atlantik Əhdi Təşkilatı Başkatibi Jens Stoltenberg bilen körüşdü. Türkiyə Avası Radiosu xəbərdə bildirilişçə, Minister Antony Blinken Washington'da rəsmi ziyarəti bulubatqan NATO Başkatibi Jens Stoltenberg bilen körüşkəndiyi gün qoşma muxbirlərini kütüveliş yığını ötküzdü. Blinken, NATO'nun strategilik hüqum rəmkisiga asasən tüzülgən bir qısım pilallarının icra qılındığanlıqını əskərtdi. Hem de başlıklar yığınıda Ukrayna'nı kollaş planının oturgu koyulduğalıqını aldın mülkerle vatkallıqını bildirdi. O, Tinic Okyan Kırgıqı'daki devletler bilen bolğan münasibetlerinin mi yakşılındığalıqını təkitləb, ihtibaqdaşlarının meselelerini həl qılış yolu da minancımı zörür bolğan nahiyeti muhim mısabını tamamlaşıdın ki, Şivisiyanın NATO'u kırıdığan vaxt keldi edip oylayman, dedi. NATO Başkatibi Jens Stoltenberg, Amerika'nın NATO ve Ukrayna'nı kollağanlıqıgı minnettarlıq bildirip, Avrupalıq ihtibaqdaşlarının mı öz məsuliyetini ada kılıp, Ukrayna'nın netçi milyard dollarlıq iqtisadi ve hərbi yardım bilen təminligerlikini təkidledi. Ukrayna'a berilgen yardımlarının can meydanlarda özgürüş yaratqanlıqını ve Kiev'nin sahada ilgirləş hasılı qılğanlıqını tilğa alğan Jens Stoltenberg, Ukrayna ziminini qançılık erkinlikke eriştirse, söhbət üstüde de kolu şuncu küçük buludu. Rusya Prezidenti Vladimir Putin özünün bu toqunuş ve tajavuzcılık uruşuda qalbi qılalmaydığanlıqını düşünüp yetidi, dedi. O yana ittifaqdaşlarının ortak müdafiye işlerine texamı köp məbləğ ajırtışı kerekliğine işaret kılıp, biz Şivisiyanın patpursatı NATO'u toluq əza bulup kirişini ümit kılıvatımız, digərlerine qayıt kıldı. Erdoğan, Türkiye əsiri Türk dünyasının mı əsiri buludu, dedi. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Türkiye əsirinin Türk dünyasının mı əsiri buluduğallıqını etdi. Türkiye Avası Radiosu xəbirdə bildirilişçə, Prezident Recep Tayyip Erdoğan ictimai taratqudiki adresi də tünügünki Azərbaycan ziyarəti haqqıda bayanat verib, 14-ci və 28-ci maylarda ötküzülgən saylamlardan keyin tünci bulub Şimali Sipruz Türk Cumhuriyeti və Azərbaycanı ziyarət qılış arqılıq öz ara həmkarlıqımızı namayan qılğan bolduq. Rabbim biznin söygümüz və qeyrindaşlıqımızı məngülü qılsın. İnşallah Türkiye əsiri Türk dünyasının mı əsiri buludu, dedi. Erdoğan, Türk Devletleri Teşkilatı'nın organ iktidarını küçeytiş üçün həmmeylənin birlikte cephalı xizmet kılıvatqanlıqını təkidledi ve sözünü devamlaştırıp, Türkiye bilen Azerbaycan, Şarık bilen Garip otursudaki stratejilik uğrunga iyimiz. Sodudun energiya geçe, müdafiye sanayitidin katnaşıcı bulan her sahadaki həmkarlıqımız, qeyrindaşlıqımızı yarışıdığan şekilde texamı çoğun kuruluşudu. Azerbaycan bilen Ermeniya otursudu tinişlik gelişiminin imzalanışı bilen, rayonumuz texamı yaxşı şaraitlerine erişidu. Qeyrindişim İlham Aliyev bilen toluq maslaşıb, diyalog masabısını devamlaştırıvatımız. İnşallah, mən yakında bu alaqının icabi neticesini gördüğallıqımızga işinimən. Bu münasibet bilen bizge iki devlet bir millet degen şuarını miras kaldırgan Azerbaycan'ın milli rehberi Haydar Aliyev'ni
təvəllüdünün 100-ci xatir yilidə minnətdarlıq və siğiniş içində əsləyəmən. Müzəppəri Ali Başqomandan Prezident İlham Əliyev bilən qolma-qol tutuşub, münasibətlərimizni barlıq sahələr boyicə ilgiri sürüşünü davamlaşdırımız digərlərini qeyd qıldı. Türkiyə Xitayının Çıngdu şəhərində konsulxana açdı. Türkiyə Xitayının Qərbi Cənubidəki Sichuan ölkəsinin Çıngdu şəhərində konsulxana açdı. Türkiyə Avaz Radiosu xəbərində bildirilmişcə, konsulxananın açılış münasibəti ilə Çıngdu şəhərindəki Şangri-La mehmanxanasında Türk və Xitay əməldarlarının iştirak qilishi ilə mərasim ötkizilib ziyafət verildi. Türkiyənin Beijingdə turuşluq baş elçisi İsmail Haqqı Musa mərasimdə qılğan sözüdə Çıngduda açılğan konsulxananın Beijingdəki elçixanası Şanghay, Hong Kong və Guangzhoudakı konsulxanalardan keyin barlığa gələn Türkiyənin Xitaydakı 5-ci diplomatik orduna ehtiyacını aytdı. O konsulxananın Xitayının Otur və Qərbidəki Sichuan ölkəsinin sırtidəki Chongqing bilan Tihamu Cənubidəki Guizhou ölkəsini öz içigə aladığan keng rayonğa mülazimət qıladığanlığını qeyd qıldı. Türkiyənin Beijingdə turuşluq baş elçisi Musa Çıngdudakı konsulxananın açılışının iki dövlətin özara münasibətini gücləndirmək yolundakı ətraflıq və uzun müddətli tanışını əks etdirib verdiyini təkidlədi. Türkiyə Kuveyt bilan qurallıq uçquchsiz hava apparatı eksportu toxtamı tüzdü. Kuveyt bilan Baykar şirkəti ötrisidəki Türkiyə qurallıq uçquchsiz hava apparatını Kuveytə eksport qılış toxtamı tüzüldü. Türkiye Avaz Radyosu haberinde bildirilmişçe Baykar şirketi İctimai Taratkudaki adresinde bayanatı ilan kılıp Kuveyt devleti bilen devamlaştırıvatkan milli kurallık uçukçısız hava aparatımız Bayraktar TB2'nin eksportuğu münasifetlik toxtam tüzüş masapısını muvaffakiyetlik tamamladık. Amerika, Avrupa ve Xitay şirketlerini mi öz içi alğan rekabet masapısının qalbi qılğıçısı milli kurallık uçukçısız hava aparatımız Bayraktar TB2 2019 yılı çöl şəraitində 27 saat 3 minut uda uçuş arqalıq ən uzun boşluq tuturuş rekordunu buzub taşlığan Kuveyt asmanında vəzifə ödəydi, dedi. Kuveyt Dövlətlik Uçur Alaqı İşleri İşxanası mı İctimai Taratqudiki adresinde bayanat verib, kilişim qımmetinin 367 milyon dollar işgəlliğini uxturdu. Hürmətli görmələrimiz, şuna qılıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətki proqramı görüşkəcə. Aman boğazlar. Selamun aleyküm və rahmetullah.